Ermenistan'ın saldırılarının ardından Azerbaycan tarafından başlatılan Karabağ'ı kurtarma harekatı kapsamında Ermeni Özel Kuvvetler Birliği ile bazı alay ve tabur komutanları yok edildi. Azerbaycan Silahlı Kuvvetleri tarafından Adere, Adam, Fuzuli, Hadrut, Cebrail, Gubadlı ve Zengilan yönlerinde direnmeye çalışan Ermenistan güçlerine karşı harekat devam ediyor. Azerbaycan ordusu tarafından gerçekleştirilen harekatlarda, Ermenistan Silahlı Kuvvetleri'nin 1. motorlu tüfek alayının birçok askeri etkisiz hale getirildi. Azerbaycan ordusu tarafından Ermeni alay komutan yardımcısı Hovik Melkumyan, Gör Mirzoyan ve alayın savunma bölgesinde konuşlu Özel Kuvvetler Birliği'nin komutanı Yüzbaşı Vakap Asetrayn yok edildi. Kahraman Azerbaycan askerleri tarafından gerçekleştirilen harekatta Ermenistan Silahlı Kuvvetleri 2. motorlu tüfek alayı mevzileri bırakarak kaçtı. Ermenistan'ın 5. Dağ Alayı askerleri büyük bir zayiat verirken, yaralılar arasında Ermeni komutan Norik Akelyan'ın da olduğu belirtildi. Ermenistan'ın paralı askerleri ile 18. motorlu bölüğü askerleri mevzilerini terk ederken, 10. Dağ Tümeni asker sayısının 3'te 2'sini kaybederken, Fuzuli bölgesi yönünde karşı saldırı başlatan Ermeni birliklerinden birinin personelinin 30 askeri, etkisiz hale getirildi. Ermenistan Silahlı Kuvvetleri 246. Alay Komutanı Albay Tatul Gazaryan, Alay Komutan Yardımcısı Armen Ohanyan ve Alay 3. Tabur Komutanı Azerbaycan ordusu tarafından yok edildi. Ermenistan 27 Eylül'de yaptığı hatanın ardından 2 milyar doların üzerinde silah sistemini yanında binlerce askerinin kaybetti. Ermenistan Başbakanı Paşinyan'ın yaptığı bu büyük hata her gün 100 milyon dolarının gitmesine neden oluyor. Azerbaycan ordusunun cephe hattında hızla ilerleyerek işgal altındaki topraklarını geri almasına yönelik hamleleri yorumlayan Azerbaycan eski devlet danışmanı Gabil Hüseyinli, büyük zafer için tek bir şart koyarak tarih paylaştı. Rusya'nın sürece müdahale etmemesi halinde Azerbaycan'ın 10-15 gün içinde işgal altındaki tüm topraklarını geri alarak toprak bütünlüğünü sağlayacağını düşünen Hüseyinli, Rusya'nın aksi yönde davranması halinde ise sürece Türkiye'nin de dahil olacağının altını çiziyor. Kelbecer, Laçin, Güdeli ve Zangilan'ın alınmasından sonra Laçin koridorunun kontrolünün tamamen Azerbaycan'ın eline geçeceğine de dikkat çeken Hüseyinli, Şuşa'nın devralınmasından sonra Azerbaycan'ın müzakere masasına oturmaya hazır olacağını ve görüşmelerin formatını da kendinin belirleyeceğine vurgu yapıyor. Diğer yandan ABD Dışişleri Bakanı Pompeo'nun Azerbaycan ve Ermenistan Dışişleri Bakanlarını davet ettiği iddiası doğrulandı. Azerbaycan Dışişleri Bakanı Ceyhun Bayramov, Amerika Birleşik Devletleri Dışişleri Bakanı Pompeo ve Agit Misk grubu eş başkanları ile 23 Ekim'de Washington'da bir araya geleceklerini açıkladı. Yaxşı, eğer böyle bir faktör varsa, eğer bunu beyan edirlerse, ne için bize faktör təqdim edilmir? Hansısa gazet məqalelerini istinad edirlər. Bilirsiniz, indi ne istesen yazmak olar. Ona göre biz bu yanaşmanı asla kabul etmirik ve beğenmirik. Bu birincisi. İkincisi, ben artık demişim ki, Azerbaycan ordusu hem dövüş meydanında, hem de texniki təchizat bakımından üstünlüğünü gösterir. Biz, Ermənistanın işgal edilmiş ərazilərdə yerleşen esas hərbi texniki potensialını praktik olarak məhvetmişik. Mən bu rəqəmləri göstermişim. 230'dan çox tank esasen pilotsuz uçuş aparatları vasitəsilə, ha belə, tank əleyhinə müasir mübarizə sistemleri, bunu gizlətmirəm, özü tuşlanan spike raketleri vasitəsilə məhv edilib. Biz dünənə qədər 36 tankı qənimət götürmüşük. Çoxlu sayda digər texnikanı, o cümlədən ən müasir S-300 Zenit raket komplekslərini, bir neçə işə salma qurğusunu, 40-a yaxın OSA Zenit raket kompleksi qurğusunu, TOR qurğularını məhv etmişik. Prinsip etibarilə onlar pilotsuz uçuş qurğularına qarşı işləməlidirlər. Lakin PUA-lar onları məhv edib. Kompleksi S-300 i ni adin, ni adna puskaya ustanovka. Okula 40 ustanovok ZRK ASA. Ustanovki TOR, которые в принципе должны работать против беспилотников, но беспилотники их уничтожили. Что это террористы сделали, откуда-то из Сирии приехали. Məgər bunları Suriyanın harasındansa gəlmiş terrorçular edirlər, yaxud bugün bizim ordumuz əraziləri azad edərkən, kim orada həmin terrorçuları görür? Bunlar bizim əskərlər və zabitlərdir. Bizim ehtiyatlı olanları saymasaq, Azərbaycanın nizami ordusunda 100 min döyüşçümüz var. Biz hətta səfərbərliyi elan etməmişik. Nə üçün?
bizə lazım deyil. Biz qismən səfərbərliyi elan etdik. Neçə nəfər cəlb etməyimiz barədə rəqəmlər göstərmək istəmirəm. Lakin onlardan əsasən azad edilmiş ərazilərin monitorinqinin və həmin ərazilərə nəzarətin təmin olması üçün istifadə edirik. Biz ehtiyatlı olanları döyüşə buraxmırıq. Hazırda onlar bizim azad etdiyimiz ərazilərdə yerləşirlər ki, erməni tərəfinin təxribat cəhdlərinin qarşısını alsınlar. Располагаются с тем, чтобы предотвращать попытки армянской стороны вот такого диверсионного проникновения. Поэтому фактов нет, необходимости нет. Buna görə faktlar yoxdur, zərurət yoxdur. Yalnız qeybətlər, şayələr var. Açıq deyim, mən təəssüflənirəm ki, belə söz-söhbətlər yayılır. Bununla da Azərbaycana qara yaxmağa cəhd göstərilir. Eyni zamanda erməni tərəfin alçaldılmış vəziyyətdə olması bizə aydındır. Onlar bütün bu illər ərzində qürrələnir. Özlərinin dırnaqarası məğlub edilməz ordusu ilə lovğalanırdı. И когда мы их погнали с наших земель так, что только у них пятки сверкают, biz onları torpaqlarımızdan elə qovduq ki, tabanlarına tüpürüb qaçdılar. Belə halda onlar əlbəttə güman etmək və ya təsəvvür etmək istəyirlər ki, bunu edən Azərbaycan ordusu deyil. Hansısa terrorçular və ya hansısa ölkələrdir. Bizim tərəfimizdən heç bir ölkə münaqişəyə cəlb edilməyib. Bizim tərəfimizdə heç bir terrorçu yoxdur. Qarşı tərəfə, erməni tərəfinə gəldikdə isə, biz Rusiya tərəfinə belə bir narahatlığımızı çatdırmışıq ki, qarşı durmanın aktiv fazasında Rusiya şəhərlərindən Ermənistan ərazisinə külli miqdarda silah keçirilir. Переброска огромного количества вооружений из российских городов на территорию Армении. У нас есть данные, у нас есть карты полетов. Bizdə bu barədə məlumatlar var. Uçuşların xəritələri var, silahların tipləri var. Bütün bunlar Rusiya tərəfinə çatdırılıb. Əlbəttə, bu bizim cəmiyyətdə çoxlu suallar və müəmmalar doğurur. Bax, vəziyyət belədir. Zəruri hallarda biz bu müddətdə Rusiya tərəfindən Ermənistana göndərilmiş silahların nomenklaturunu, bunların hansı nəqliyyat vasitələri ilə, hansı aviya şirkətlər tərəfindən çatdırılması barədə məlumatları dərc edə bilərik. Какими транспортными судами это доставлялось, какими авиакомпаниями это доставлялось. Это сейчас доставляется в основном незаконно. Bunlar indi əsasən qeyri-qanuni şəkildə çatdırılır. Biz İKAO-ya rəsmən müraciət etmişik. Azərbaycan Xarici İşlər Nazirliyi İKAO-ya müraciət edib ki, müəyyən şirkətlərin nəqliyyat vasitələri ilə humanitar yüklər və Fövqəladə Hallar Nazirliyinin yükləri ad altında Ermənistana ölüm saçan silahlar çatdırılır. Yeri gəlmişkən bütün bu məlumatlar bizdə də var, mətbuatda da. Поскольку и Грузия, и Иран закрыли свое воздушное пространство для военных грузов,